Müdafiə Nazirliyinin hərbi kəşfiyyatı bildirir ki, Prigojinin hələ də Baxmutdan çıxmağına maneələr var. Yəni onları cüyə həm desant qüvvələri ilə əvəz etməlidirlər, həm də Donbassdan dırnaq arası könüllülərlə. Elə yenə də bir saat öncə təxminən mən sinifrə gələndə deməli belə məlumatlar gəldi ki, Ukrayna silahlı qüvvələri Baxmut ətrafında yenə də irəliləyiblər, həm şimal-qərbdə, həm cənub-qərbdə. Bu mənada Baxmutun itirilməsi zaman məsələsidir. Təbii ki, hiyləgər, ağıllı, yəni bu mənada özü üçün ağıllı, yəni belə deyək, amma terrorist Prigojin vəziyyəti çox yaxşı bilir və Baxmutdan çıxmağının səbəbi də elə bununla bağlıdır. Çünki Baxmutu indiki durumunda Rusiya silahlı qüvvələri əllərini saxlaya bilməzlər. Yaxın həftələrin məsələsidir geriyə qaytarılması. Bu həm də Rusiya silahlı qüvvələrinin belə deyək, Baxmut bataqlığında dəfn edilməsi olacaq. Yəni buna böyük əminliklə demək olar. Çünki keçən Ramştayn toplantısının birinci deməli o birinci toplantıda ki, Amerika Birləşmiş Ştatlarının müdafiə naziri bildirmişdi ki, bizim işimiz ondan ibarətdir ki, yəni Ramştaynın və Ukrayna kömək işimizin əsas məqsədi budur ki, Rusiya silahlı qüvvələrin deməli tükəntməkdir, o hala salmaqdır ki, bir daha qonşuları üçün təhlükə mənbəyi olmasın. Baş verənlər onun, necə deyərlər, bir hissəsidir. Prigojin də bunu bilir və təbii ki, özünə siyasi dəstək axtarır, siyasi dəstək o cümlədən deməli hərbdə incidilmiş və özünü qurbanlıq hesab edən hərbçilərin arasında axtarır. Müəyyən xüsusi xidmət orqanlarının bu məsələdə ona kömək etdiyi də bildirilir. Yəni, belə deyək, onu Federal Təhlükəsizlik Xidmətinin müəyyən dairələrinin və Rusiya siyasi həyatına təsir gücündə olan bəzi dairələrin, yəni hətta Putinin yaxın dostu, tələbə dostu, o Kovalçuk qardaşları var, Yuri Kovalçuk, onun da dəstəklədiyi bildirilir. Yəni Rusiya tərəf müəyyən mənada belə deyək, əgər dərin dövlətçilər demək mümkünsə, Rusiyanın dərin dövlətçiləri müəyyən variantlar üzərində işləyirlər. Prigojin də həmin o variantlardan biridir.